olan müəyyən məqamları qardaşlar unutmasınlar. Bugünkü mövzumuz nədən ibarətdir? Hədis var qədim kitablarımızda. İndi hədisi oxuyacağam, fəqət fikir oyadıram. Hədis belədir ki, bir nəfərin Həzrət Əli əleyhissalama məhəbbəti olur. Necə ki, burada oturan Əhl-i Beyt aşiqlərinin məhəbbəti vardır. Hədis belə buyurur ki, əgər bir nəfərin Əli əleyhissalama məhəbbəti varsa, nə günah eləyirsə eləsin, heç bir problemi yoxdur. Yəni, bu nə deməkdir? Yəni, bir nəfər Əli ibn Əbi Talibə məhəbbəti olsun, sonra nə günah eləyirsə eləsin, onun zərəri yoxdur. Həmən bu hədisi şiə alimləri rədd eləyib, güya bu batil hədisdir, xeyr. Mən tələbə qeyd eləyirəm ki, həmən bu hədisi bizim alimlərimizin heç biri rədd eləmir, mətni. Amma hədisin sənədinə qalanda sənədlər zəifdir. Hədisin sənədi zəif olmağına baxmayaraq, mətninin heç bir problemi görmürük biz. Və buradan kəsib sonra başqa bir şeylər olmasın. Ardı var. Mənası nədir? Bu hədisin mənası nədir? Bu hədisin mənası o deməkdir ki, bəziləri tələsib başa düşə bilər ki, hələ şiyyə olcunan nə günah eləyirsən elə Allah Taala bağışlayacaq. Əhl-i beytə məhəbbətin olsun, nə günah olursa olsun Allah Taala bağışlayacaq. Aleykum salam. Bunu imam bunu demək istəyir, peyğəmbər bunu demək istəyir? Ya, yox. Hədisin mətni çox ağırdır. Diqqət tələb eləyir. Hədisi başa düşmək üçün gərək bu müqəddimələrə vacibdir ki, fikir verilsin. Əvvəlcə hədisi oxuyum. Bizim ən qədim mənbələrimizdən olan Əl-Fədail İbn Şəzzanil-Qummi bizim ən qədim ölamalarımızdandır. Həmən o ağanın Əl-Fədail kitabında səhifə deməli 249-da hədis belədir. 108 nömrəli hədisdir. Mənaqib uxra li əmirul müminin əleyhissalam. Həzrət Əlinin başqa fəzilətləri. Mənaqib mənqəbətunun cəmidir. Mənqəbətun fəzilət deməkdir. Qalə Rəsulullah. Dür şiyələr Həzrət Rəsulullahın adından necə yalan danışırlar. Qalə Rəsulullah sallallahu aleyhi və alihi və səlləm. Həzrət Rəsulullah buyurub. Hubbu Aliyin aleyhissalam həsənətun. Həzrət Əli aleyhissalama məhəbbət həsənədir. Həsənə, yəni xeyir əməl. Xeyir əməl. Yəni, Əli aleyhissalama və onun timsalında, onun məzharında hər hansı bir əhl-i beyt fərdinə məhəbbət bəslədin, deməli sən nə inəmsən? Xeyir iş bir görsən. Həzrət Rəsulullah buyurur, həsənətun. Qəbul. Burada bir problem var. Allah Quranda tələb eləyir. Peyğəmbərin qohum, yaxın, geniş mənasını götürürəm. Peyğəmbərin nə qohum əqrəbəsi varsa o deyir o məna. Sadəcə olaraq tərəf başa düşə bilsin. Peyğəmbərin nə qohum əqrəbəsi var, hamısı o ayənin içindədir. Və Əli ibn Əbi Talib də Peyğəmbərin qohumudur, ya yox. Həmsi olurdu da burada şək yoxdur ki. Allah deyir ki, ona məhəbbətin olmalıdır. Bizim əqidəmizdə 14 məsumdur fəqət. Başqasına dəxli yox. Amma başa salmaq üçün misal olaraq batili də misal vurmağın eybi görmürəm. Burada bir problem yoxdur. Şər'i nə də ki başa düşmək, əqli baxımdan bir problem yox. Rəsulullah buyurub, Həsən Hüseyni sev, savab iş görərsən. Həzrət-i Zəhraya məhəbbətin olsun, savab iş. Bu Həzrət Əli də savab iş. Burada problem yoxdur. Problem hədisin ikinci parçasındadır. Lə tadurru məəhə seyyəh. Əliyim də Əbi Talibə məhəbbətin olsa, bu bir xeyr əməldir, gözəllikdir. Əgər bu məhəbbət varsa, bununla yanaşı seyyəh, yəni şər əməl. Haram iş,
Allahın bəyənmədiyi, razı qalmadığı bir iş. Həzrət Rəsulullah necə buyura bilər ki, Əli ibn Əbi Talibə məhəbbətin olsun. Bu məhəbbət varsa, onunla yanaşı heç bir günahın zərəri la tadur. La tadur mənası zərəri yoxdur. İndi bu başa düşülən, Həzrət Rəsulullah belə bir şey deyə bilər ki, Allaha günahkar ol, Allahın sözünə itaət eləmə, fəqət Əli ibn Əbi Talibə mənə, Əhl-i Beytə umumən məhəbbətin olsun, həmən bu məhəbbət bir növ qoruyucu amilə çevriləcək, qiyamət günü cəhənnəmin odundan və bu dünya bəlasından, ahirət bəlasından səni hifz eləyəcək. Bunu nəzərdə tutur, ya yox, və buğduhu seyyətun la tənfə məaha həsənə. Keçmiş bəhsimizdə, yəni bir həftə bundan əvvəl, hədisin bu hissəsini biz izah eləmişik bir dərs. Əli ibn Əbi Talibə qarşı olan nifrət nədir? Seyyədir, yəni şər bir əməldir. O şər əməllə yanaşı, namaz, oruc filan nə qədər cəm eləyirsən elə xeyr olacaq, olmayacaq. Onu keçmiş bəhsə qardaşlar qayıtsın, 80 il namaz qıl, 80 il orucdur. Bir kisə qızılı sədəqə payla, amma Əli ibn Əbi Talibə qarşı qəlbində zərrə qədər nə olsun? Nifrət, kin, küdurət olsun. Bu namazın, bu orucun Həzrət Rəsulullah deyir, xeyri yoxdur. Və dəlillər də gətirdi keçmiş bəhsimizə qardaşlar qayıtsın. Amma hədisin ilk ibtidası böyük Quran ayəsi ilə zahirdə düz gəlmir. Quran nədir? Kim zərrə qədər xeyir iş görsə nə olacaq? Mükafatını alacaq. Kim zərrə qədər şər iş görsə nə edəcək? Misqal yarah. Görəcək. Yaxşı, əgər bir nəfər şər iş görürsə və bununla yanaşı Əhl-i Beytə məhəbbəti varsa, bu Quran ayəsi deyir, görəcək, hədis deyir ki, nədir? La tadur, zərəri yoxdur. Nə inirsən elə? İndi o ağa tələsməsin də hələlik. Müzakirə olunacaq, sadəcə olə fikir oyadıram. Bu günlə, yəni kim İmam Hüseyin aşqıda otursun, kimin işi var, gedə bilər yəni. Salavat zikri ilə Allah. Yəni, giriş bu qədər çəkibsə, göründü möizə nə qədər çəkilcək, ay halımız. Allah müvəffəq eləyər inşallah. Əqidəmizdir. İndi qardaşımız gözəl bir nöqtəyə toxundu. Quranla düz gəlmirsə, bu hədisi nəyək? Qoyaq kənara. Tut bunu görün. Bir kitabda deyir axı, Üsul Kafidə də var bu hədis. Üsul Kafi, deməli, birinci cildində, Üsul Kafi, birinci cild, diqqət edin. Səhifə 442-də. Həmən bu hədis kimi deyil, amma mənası eynidir. Eyni kəlmələrlə deyil, amma mənası birdir. Deməli, 15-ci hədisdir. Həzrəti Rəsulullahın Mövlid bölməsi, Əbvab-ı Tarix, 15-ci hədis. Həzrət Rəsulullah buyurur ki, İmam Cəfər Sadiq əleyhissalam nəql eləyir hədisi. Buyurur ki, İnna Allah məsələli ümməti fit-tin. Tin, ərəb dilində biraz qalın düşün, tin olur palçıq, xəmirə. Əgər onu sadə düşün, tin olur əncir. Aydın, o tələffüzdə də məna nəyir? Dəyişir. Həzrət Rəsulullah buyurur ki, bu zər aləminin olan hadisələrindəndir. Allah Taala, çün ilk yaranış Həzrət Rəsulullah və Əhl-i Beytdir bizim əqidəmizdə. O aləmdə mənim ümmətim hələ xəmirə halında mənə göstərildi. Allah Taala göstərdi. Müəyyən hadisələr qeyd eləyir, adlar, bayraqlar, filanlar, filanlar. Peyğəmbər buyurur ki, İstəğfartu li Aliyin və şiətihi. Həzrət Əli və onun şiələri üçün istiğfar dilədim. Həzrət Rəsulullah hələ o vaxt. Buradan da eybi yoxdur.
إن ربي وعدني في شيعة علي خصلة. منم ربم منم ربم منا وهدى verim. Kim Əli şiyyəsi olsa, aleyhissalam, onu belə bir xislət gözləyir. Onu belə bir mükafat gözləyir. Nə diyor? Qilə ya Rasulallah, nəhiyə? Ey Allahın elçisi, həmin o xislət, o mükafat nədir bu? Belə böyük əzəmətlə zikr olunur. Qalə əl-məğfirə limən əmənə minhum. وَأَنْ لَا يُغَادِرَ مِنْهُمْ صَغِيرًا وَلَا كَبِيرًا وَلَهُمْ تَبَدُّلُ السَّيِّئَاتِ حَسَنَاتٍ. Mənası nədir? O şiyyələr ki, Allah və Rəsuluna iman gətirə və Peyğəmbərdən sonra bila fəsil Həzrət Rəsulullahın canişini Əli ibn Əbi Talib olmasına etiqad eləsə, onu bu müşafat gözləyir. Onun böyük günahıdır. Kiçik günahı da dönüb olacaq nə? Həsənat. Bu da təqribən həmən mənadadır. Əhl-i beytə bu etiqatda ol, bu məhəbbətdə ol, nə günahın varsa nə olacaq? Dönüb olacaq həsənat, yəni seyyiat dönüb olacaq nə? Həsənat. Bunu da istəmirik. Salavat zikr edin Muhammed oğlu. Mövzunu geniş izah edəcəm. Çün həssas mövzudur və bizim əqidəmizin bir hissəsidir. Əvvəlcə bir müqəddiməyə diqqət eləyəcəm ki, şiyə olmaq diqqət eləyəcəm. Bugünkü mövzumuzun əsas nöqtəsi bu olacaq. Şiyə olmağın bəhəri nədir, səmərəsi nədir və şiyə kimdir? İndi şiyə olmaq nədir? Və şiyə olmaq, şiyə kimdir? Bu iki suala cavab tapsuq, deyəcəyik ki, hələ o hədisdə mükafat azdır. Diqqət eləyin, bu müqəddimə olmasa, o hədisə tələsərək deyəcək ki, Qurandan düz gəlmir. Amma bu müqəddimələr izah olunandan sonra bəlli olacaq ki, xeyr, hələ həmin o hədis Quran-ı Kərimin özüdür. Sadəcə olaraq qəliz, qarışıq kəlmələrdir. Əvvəlcə şiyyə olmaq Allaha insanı yaxınlaşdırır ya uzaqlaşdırır. Bu suala cavab verək. Bu suala cavab verməzdən qabaq, bir Qur'an-ı Kerimdən ayəyə nəzər salmaq vacibdir. Bəziləri ola bilsin, düşünsün ki, müsəlman olmaq odur ki, namaz qıl, oruç tut, vacibatı yerinə yetir, haramdan çəkin, sədəqələri ver, filan ver, harama əl atma, heç kimdən işin olmasın, sən hələ cənnətə nə olacaqsan, daxil olacaqsın. Təqribi misal gətirəcəm, təqribi. Bir nəfər əlimdə olan Qur'an-ı Kerimdir. Qur'an-ı Kerimin bütün ayələrinə iman gətirir, amma ayələrin birində bir kəlməni inkar edir. Yəni, bütün Qur'anı qəbul edirəm, amma filan ayədə filan hissəni qəbul edəmirəm. Bu adam Qur'ana etiqad əhli sayılır ya sayılmır? Sayılmır. Dəlil də Qur'an-ı Kerimin hələ özündədir. Qur'an-ı Kerimdə Allah Teala Əl-Hicr surəsində buyurur. Diqqət edin. Salavat zikr edin Muhammed və Allah. Deməli, أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم الذين جعلوا القرآن عضين عرب dilində عضا يعضو mənası odur ki cəzzə fərqə bir şeyi parçalamaq bir hissələrə ayırmağa deyərlər məsələn qəssab bir qoyunu şəriət qanunları ilə kəsdikdən sonra müəyyən hissələrə ayırsa
Ərəb ona deyər ki, ada əl-cəzzar, yəni qoyunu müəyyən hissələnən irdi, ayırdı. Allah Teala bu Əl-Hicr surəsinin 91-ci ayəsində buyurur ki, o kəslər ki, Qur'anı, o kəslər ki, Allahın buyurduğu əmirləri idin qərar verə. İdin necə təfsir olunub? Mənası budur ki, bir qisminə iman gətirir, digər qisminə nəyir? İman gətirmir. İman gətirilirsə, bütün Qur'an-ı Kerimə, Allahın şəriətinə iman gətirmək lazımdır. Amma bir nəfər şəriətin 99 hissəsinə iman gətirə və bir hissəsinə bilərəkdən iman gətirməyə, həmən o şəxs də daxil olur həmən bu ayənin fərdinə. Ayə buyurur ki, şəriət bütöv şəkildə qabul olunacaq. Bütöv şəkildə şəxs qabul elədisə, müsəlmandır, mömündür. Əgər sərf eləyən, eləməyən belə bir çəki və yaxud tərəzi özündə düzətmiş olsa, həmən o insan şəriət əhli sayılmır, mömün sayılmır. İndi misal verim bu ayə için. Atadır dünyasını dəyişir. Ata dünyasını dəyişir. Bir qızı var, bir də oğlu var. Bir qız, bir oğla. Və atanın götürək 6000 manat mirası var. 6000 manat miras qoyub gedir. Şəriət hökmü ilə həmən bu miras necə bölünəcək? İnsani baxımdan yanaşanda 3000 manat qıza verilməlidir, 3000 manat da nədir? Oğlana verilməlidir. Ədalətlə ortadan nə olacaq? Bölünəcək. Bu da onun evladıdır, o da bunun evladı. Amma şəriət əksinə bölür. Qur'an ayəsi deməli, Nisa surəsinin 176-cı ayəsi, yəni sonuncu ayə, ayə təqribən yarım səhifədən ibarətdir. Ayənin ortasında 3 kəlmə var. Ayə nə buyurur? Bismillahirrahmanirrahim. Fəlizzəkəri misil hazzil unsəyin. Kişi miras bölünən zaman iki qadının payını aparacaq. Yəni, əgər 3 qız vardırsa bu kişinin, hərəsinə 2000 manat, 2000 manat, 2000 manat verəcəkdir. Amma bu kişinin bir qızı və bir oğlu olduğuna görə 4000 manat oğlana veriləcək, 2000 manat sənə olacaq, qıza veriləcək. Elə bir iki qızın payın bir oğlan nəyinir? Aparır. Qız deyəcək ki, mən bu Qur'an-ı Kerimin hər bir şeyinə iman gətirirəm, amma bu məqamda mən bu ayə ilə barışa bilmərəm. İndi mən 6000 manat dedim, ola bilsin 6 milyon dollar olsun. Və orada Qur'an-ı Kerimlə həmin o xanım barışmayacaq. Deyəcək, sənin də atandı, mənim də atamdı. Atam alı ortadan bölünəcək. Yarısı sənin, yarısı mənim. Çünki iki vərəsə vardı. Əgər belə bir addım atılsa, deməli, həmən bu qadın Qur'an-ı Kerimə etiqad eləmir. Niyə? Baxmayaraq ki, Qur'an-ı Kerimin bütün ayələrin qəbul eləyir, namaz qılır, oruç tutur, hicab bağlayır, filan eləyir, filan eləyir. Amma bu mövzuda deyir, yox, mən Qur'anla getmirəm. Çünki əlimdən küllü miqdarda var dövlət çıxacaq Allahın hökmünə görə. Və digərdə miras mövzusunda əhkamlar var, ora daxil olmaq fikrim yoxdur. Deməli, müsəlman əqidəsi dedikdə şəriətin buyurduğunun hər biri nəzərdə tutulur. O hər biri ki, müsəlmanın ondan xəbəri var. Cahil qasirdirsə, yəni öyrənməyə nə şərait var, nə qabiliyyət var. Amma cahil müqəssirdirsə, deyirsən ki, Əhl-i Beyti tanımaq istəyirsən, gəl gedək filan yerə. Orada Əhl-i Beytdən ümumən söhbətlər olur. Xoşun gələr, qəbul eləyərsən, xoşun gəlməz, qəbul eləməzsən, deyir, yox, mən ora ayağımı da qoymaram. Həmən bu adam cahil müqəssirdir. Cahil müqəssir bağışlanmır. Amma cahil qasirsə nədir? Bağışlanılır.
Bir nəfər etiqad eləsə ki, mən namaz qılıram, oruç tuturam, şəriətin 90% əməlinə belə göstərişlərinə əməl eləyə və əhl-i beytin mənim üzərimdə haqqım var bu mövzudan cahil müqəssir olaraq bir xəbər olsa, həmin o insan iman əhli sayılmır. Baxmayaraq namaz qılır, oruçdur. Baxmayaraq düz Kəbənin yanında namaz qılır. Keçmiş hədislərdə qeyd elədik. Deməli, əqidə nədir? Şəriətin buyurduğu mənzumə. Bəziləri nədir? Fəqət dinə, əşhədə əllə iləhə illallah, Muhammed Rasulullah, salavat zikfirlə. Allah! Ümmət, sallə ələ, bəziləri ola bilsin, belə düşünsün. Əqidə bu deməkdir, namaz qıl, oruç tut, heç kimdən işin olmasın, oldun nə? Həqiqi müsəlman. Xeyr. Əqidə İslam şəriətində İslamın buyurduğu həm fiqh, həm əqidə, həm əxlaq, həm bunlar hamısı nədir? Mənzumə şəklində biri digərin tamamlayır. Bu müqəddimədən sonra şiyəlik, şiyə olmaq, Allahın yanında insanın məqamı necə olur? Əvvəl ona baxaq, sonra şiyə kimdir? Şiyə kimdir? Həmən o sualın cavabını tapdıqda o hədislər də bəlli olacaq ki, Həzrət Əli əleyhissalamın məhəbbəti bir şəxsin qəlbində yer tapdısa, o məhəbbətlə yanaşı seyyiə yarana bilməyəcək. Günah yarana bilməyəcək. Əgər günah yaranıbsa, deməli o məhəbbətdə nə vardı? Nöqsan vardı. Mən öz sözümü deməyəcəm. Əhl-i beytin sözünü deyəcəm. Şiyə kimdir? Və şiyəçilik Allah yanında miqyas. Kitab-ül Məhasin qədim kitablarımızdandır. İmam-ül Bərqinin oradan bir hədis nəzər üzə çatdırım. Sonra müzakirə eləyək. Diqqət edin. Həmən o kitabda 119-cu səhifədə birinci hədis. Filan kəsdən, İmam Baqir əleyhissalam nəql eləyir Həzrət Rəsulullahdan, sallallahu aleyhi və səlləm. İnnə ən yəmin il-ərş qovmən vücuhum nur alə mənabir. Hədisin məzmunu belədir ki, qiyamət günü ərşin sağ tərəfində bir dəstə insanlar olacaq ki, onların üzündən elə bir nur saçacaq ki, hətta peyğəmbərlər belə onlara qibtə eləyəcək ki, bunlar kimdir? Deməli, leysu bi ənbiya və la şühəda, həmən bu şəxslər nə şəhid olublar, nə də ki, peyğəmbər deyirlər. Bu, o deməkdir ki, şəhidlə peyğəmbər qiyamət günü nur kimi saçacaq. Çünki nur mənbəyə deyirəm ki, bu nur saçır. Yəni, zehnə nə gəlir? Ya peyğəmbərdir, ya da nə? Şəhid. Bunlar nə peyğəmbərdir, nə də şəhid. Niyə nur saçmalıdır? Sual buradadır. Fəqalu ya nəbiyyəllah və məzdədü həulə minəllah illə yəm yəkunə ənbiyyə və lə şühədə illə qurban minəllah. Dür, onlar nə şəhid deyil, nə peyğəmbər deyirlər. Bunlar necə Allaha bu qədər yaxın? Allahın rəhmətinə yaxınlaşıblar. Qalə, Həzrət Rəsulullah buyurdu, Ulaikə şiətü Əli və Əliyun imamuhum. Dür, çünki onlar Əli şiyələridirlər və Əli ibn Əbi Talib əleyhissalam da onların neydi? İmamıdır. Diqqət elə. Hədis çox İncəliyə toxundu ki, gəl bu yükün altına gir görüm. Çün onlar Əli şiəsidir. İndi Əli şiə kimdir, bəlli olacaq. İkincisi də, çünki onların imamı kimdir? Əlidir. İndi mən Əli ibn Əbi Talibi özümə imam seçmişəm əməldə ya yox, dilimdə deyirəm. Amma əməlimdə o mənim imamımdır ya yox, bir nəfər
Ustad Habil nəql elədi buna, Allah onun vücudunu hübs eləsin, dərslərin birində. Ağa buyurur ki, o da tələbəçilik dövründən nəql elədi. Şeyx Behcət rəhəməhullahdan soruşurlar ki, ağa, mən hardan bilim ki, 12-ci imam məndən razıdır, ya narazı? Hardan bilim? Deyir, ağa, şəxsin öz sualı ilə özünə cavab verir. Deyir ki, sən baxçıdan baxdığın yerə və baxçıdan eşitdiyin yerə, baxçıdan getdiyin yerə, baxdığın yerinin bu tikiyə. Əgər baxdığın yerdə Allah razılığı varsa, deməli İmam Zaman səndən razıdır. Əgər eşitdiyin sözdə Allah razılığı varsa, deməli İmam Zamanın da razıdır. Əgər yediyin tikədə Allah razılığı varsa, yəni İmam Zamanın razılığı Allah razılığından fərqli bir şey deyil. Niyə bunu fəlsəfiyə məntiqə döndərib cəmaatı qaçırdırıq? Ki, mən ağa ilə görüşə bilmədim, ağa ilə görüşsəydim, soruşardım ki, məndən razıdır ya yox. Uzağa niyə gedirsən ki? Ülamalarımız, müştəhidlərimiz deyir, əgər ağanın razılığını bilmək istəyirsənsə, baxçıdan əməl ver. Qazancı va, hərəkəti va, addımı va. Orada Allah razılığı varsa, bilginən ki, Allah Taala nədir? İmam Zaman da razıdır. Fərqli razılıq yoxdur. Kim etiqad eləsə ki, İmam Zamanın razılığı, Əccəlallahu fərəcəhu şərif, Allah Subhanahu Teala'nın razılığından zərrə qədər aşağı və yuxarıdır, fərqli yanaşma var, həmin o adam neynir? Səhv eləyir. Həmin o adam səhv eləyir. Şəriətin buyurduğu razı yerlərə bax və ağanın da özvə verəcəyi qiyməti ver. Allah Şeyx Behcətə rəhmət eləsin ki, bu düsturu bütün ümmətə öyrət. Ələ kulləhab, sən Əli şiəsisən, Əli də sənin imamındır. Bu çox ağır bir kəlmədir. Əgər belə bir məqamda olsun, peyğəmbərlərdən, şəhidlərdən fərqli olan qiyamət günü nurla ərasatda bütün varlıqlar arasında cənnətə doğru əhl-i beytin arxasında yönələcəksən. Allah Taala bu möminlərə biiznillah cənnət nəsib eləsin. Deməli, bəlli oldu ki, şiyə olmaq çox böyük bir fəzilətdir. Çox böyük bir naliyyətdir. Və eyni zamanda da çox xətərli və ağır bir yükdür. İndi qeyd eləyim, hərə öz vəziyyətin özü təyin eləsin. Hədislərə daxil olmazdan qabaq, bir neçə hədislə bir fikir də çatdırım. Vacib məqam da budur. Mənim xəbərim yoxdur ki, İmam Zeynəlabdinin mənlə nə əlaqəsi var? İmam Musey Kazım hara, mən hara. İmam Rıza hara, mən hara. Qiyamət günü məndən soruşacaqlar ki, sənlə İmam Rıza arasında nəsə olmalıydı. Şəhadətini deyirəm, namazımı qılıram, orucumu tuturam. Heç Əhl-i Beytdən xəbərim yoxdur, özdə bilərəkdən. İstəmirəm. Belə olsa nə olacaq? Əhl-i Beyt mövzusu bu adı bir şəxs öz üzərində daşaması üçün çox ağır şərtlər vardı. Və bu mövzuya biganə qalmaqda o yükü daşımaqla bərabər ağır bir mövzudur. Diqqət edin. Məhazin kitabında səhifə 62-də bir neçə hədisdir, fəqət oradan mövzuya aid olan hissələri sayın. Deməli, səhifə 62-də 15-ci babda 5-ci hədis. Hədisin fəqət mövzumuza aid olan hissəsin, gəlin bir yerdə cəm eləyəyin ki, Əhl-i Beyt deyilən səhifə mən görmürəm. Bu səhifə mənim kitabımda, dəftərimdə yoxdur. Ya bilərəkdən o vərəqi götürüb cırıb atıram,
ya da ki bilməməzlikdən o vərəqi heç görmürəm. Belə olan halda mənim dini durumum, şəriət vəzifəm hansı həddədir? Diqqət edin. Deməli, Allah Teala hədis qüdsüdə buyurur ki, "Ma xalaqtu xalqan a'zam min ar-rukn vəl-məqam." Allah Teala rükün və məqamı tərifləyir. Kəbə evinin o qara daş qoyulan yeri və İbrahim peyğəmbərin məqamı. Buyurur ki, bu çox əzəmətli bir yerdir. "Lo anna 'abdan da'ani munzu xuliqat as-samawat wal-ard." Bir mənim bəndəm səmalar yarananan, yəni göylər yaranan müddətdən, yer yaranan müddətdən, yəni xilqət başlayan müddətdən dua eləyə, sümmə ləqiyəni, yəni uzun bir müddətdən sonra dünyasını dəyişə, mənim hüzuruma gələ. Cahidən li vilayət Əliyin, Əli ibn Əbi Talibin vilayətin danır bilərəkdən imtina eləyir. Əli ibn Əbi Talib imamım deyil. Məsələn, Abdullah ibn Ömər Əli ibn Əbi Talibə beyət eləməyib. Bu adam açıq-aşkar beyət eləməyib. İndi nə səbəb görüb, neyniyib, indi bəhanələr göstəriləcək, iştihad eləyib, səhv eləyib, dördüncü xəlifəyə beyət eləməyib, bu adam onu imam kimi görməyib, beyət də eləməyib. Amma Maviyyəyə beyət eləyir, Yezidə də beyət eləyir, həmən Abdullah ibn Ömər və Mərvanın özünə cəndə bu adam beyət eləyir. Amma Əli ibn Əbi Talibə beyət eləmir məhəbbətindən. Ələ kulli hal, bir şəxs Əli ibn Əbi Talibin vilayətin cəhədə boğaz hısı ilə cim hadal. Cəhədə, yəni inkar eləmək, imtina eləmək bir şeydən. Amma onu adı hı ilə oxusun, həvvəz hısı ilə, onda olur səy göstərmək. Burada boğaz hısı iləndir, hütti. Cahid, inkar eləyə Əli ibn Əbi Talibin vilayətin, Allah Teala buyurur, لَأَكْبَبْتُهُ عَلَى سَقَرْ Cəhənnəmə o adamı üzüqoylu atacaq. Deməli, Əhl-i Beyt vilayətin bilərəkdən inkar eləmək, bu bir. İkinci, deməli, hədis imam Cəfər Sadıq əleyhissalamdan nəql olunur, ağa eyni məzmunda hədisi nəql eləyir. Buyurur ki, لَوْ أَنَّ عَبْدًا عَبَدَ اللَّهِ مِعَتْ عَامْ بَيْنَ الرُّكْنِ وَالْمَقَامِ Bir Allah bəndəsi 100 il rukun və məqam arasında Allaha ibadət eləyir. يَسُومُ النَّهَارُ وَيَقُومُ اللَّيْلِ Gündüzü, oruc, gecəni də nə? İbadət, gecə namazı. Hətta yəsqutu hacibahu alə eyneyh. Hacib, qaşa deyərlər. Və insan vücudunda da ən gec uzanan tük varsa, o da insanın neydi? Kipriyi və qaşıdır. Uzun müddət lazımdır ki, bu kipri düşsün yanağın üstünə. Çox uzun bir müddət lazımdır. Bu işarədə uzun bir müddətə. İmam buyurur ki, bu həddə qədər ibadət elə uzun müddət, cahilən li haqqina, bizim haqqımızı tanımayan, cahil olan, ləm yəkun ləhu səvab, bu adamın əcri və səvabı nədir? Yoxdur. Deməli, bilərəkdən dandun, cahil, müqəssir oldun, yenə xəsarət əhli olacaq. Üçüncüsü, deməli, bir nəfər, deməli, 5-ci hədisdə də həmən məzmunda gəlir Nuhun ömrü miqdarında ömrü uzana, Allaha bizim vilayətimizlə hər hansı bir ibadət eləsə, o vilayət, o ibadətin nədir? Faydası olmayacaq. Deməli, xülasə bir nəticə əldə eləyək. Bir nəfər, istər bilərəkdən,
istər bilməməzlik yüzündən o cəhaləti izah elədi. Cahil-i müqəssir öyrənə bilər, amma öyrənmir. Araşdıra bilər, amma araşdırmır. Bilərəkdən bu səhvəni özü üçün bağlamış olsa, bilərəkdən bu mövzuya göz yummuş olsa, həmən bu adam qiyamət günü nəcat tapanlardan olmayacaq. Deməli, Əhl-i Beyt vilayətini danmaq, Əhl-i Beyt vilayətinə süst yanaşmaq, Əhl-i Beyt vilayətinə laqeyd olmaq, özü də qiyamət günü insanı əcirdən, savabdan məhrum eləyəcək. Amma mövzunun əksi, bir nəfər bu hədisləri oxudu, qəlbində Allah qorxusu yarandı. Mən istəyirəm, həmən bu təhlükədən özümü neynəyəm, dəf eləyəm. Həmən bu təhlükəni də şəxsin özündən dəf eləməsi çox ağır şərtlər və mətləblər vardır. Diqqət edin. Üsul Kafinin ikinci cildində bu vacib məqam budur. Şiyə kimə deyərlər? Hər şəxs özünə şiyə deyə bilər. Mən şiyəyəm, mən beləyəm, mən Əhl-i Beyt vilayətin deyəm. Əhl-i Beyt nədir? Gör, Əhl-i Beyt deyəndən səndə var ya yoxdur. Diqqət. Çalışmışam, harada mötəbər və səhih hədislər varsa, onları cəm edin. Deməli, Üsul Kafi 2-ci cild, səhifə 77-də 6-cı və 9-cu hədislər. Diqqət edin. 6-cı hədis müvəssəqdir, 9-cu hədis isə səhih-ü sənəd. Hədisdə müəyyən məqamlara toxunur, işim yoxdur, fəqət mövzumuza aid olan hissə. Hədis nəql olunur İmam Cəfər Sadiq əleyhissalamdan. İmam Cəfər Sadiq əleyhissalam buyurur, İnnəmə əshabi mən iştəddə və ra'uhu. Mənim əshabım, mənim yoldaşım o kəsdərdir ki, onların təqvası şiddətli olsun. Yəni, səthi təqvaya malik olmamalıdırlar. Həmin o təqva insanın canına çökməlidir. Və əmilə li xaliqihi. Nə iş görsə, kimi üçün eləmiş olsun? Rəbbi üçün. Yəni, bir iş görürsə, həmən orada riyakarlığın yeri olmamalıdır. Bunları cəm eləyin, sonra bəlli olacaq ki, şiyə kimdir ki, əlinin məhəbbətin daşısa, o adam yəqinən nədir? Cənnətli olacaq. Və raca səvabəhu. Ha, ula ashabi. Deməli, şiddətli təqva sahibi olmalıdır. Nə iş görürsə Allaha xatir görməlidir. Və Allahın verəcəyi əcir və savabı arzulamalıdır. İmam buyurur, mənim əshabım bulardır. İndi görək biz Cəfəri Sadıq əleyhissalamın əshabından o niyə yox? Əgər bu sifətlər bizdə yoxdursa, iddia eləməklə şiyə olmaq olmur. Düzdür, nisbət baxımından başqasına nisbətən şiyəsən, amma imamın dediyi şiyədən deyilsən. Çünki imamın bəzi kəlmələrinə itayət eləmsən, bəzilərinə sənədi itayət eləməmsən. Deməli, 9-cu hədisdə tam başqa bir mövzuya səhih-i sənəd hədisdir, yanaşılır. İmam buyurur, təqribən bu hədisdə 10 imam tərəfdarı olmaq üçün sifət sayır. Bir neçəsi təkrardır, bəzisi təzəsdir. Birinci, təqva və vəra, təqvalı olmaq. İctihad, səy göstərmək. Sıdqil hədis, düz danışan olmalıdır. Ədaül əmanə, əmanətdar olmalıdır. Xəyanətkar olmamalıdır. Hüsnül xulq, gözəl əxlaq sahibi olmalıdır. Hüsnül civar, qonşuları o şəxsdən razılıq eləməlidir. İmam buyurur sonra, Kunu duatən ilə ənfusikum bi qeyr əlsinətikum. Özünüzə cəmaatı cəlb eləyin, dilinizlə yox, əməlinizlə. Yəni,
şiyə haqqdirsə, o haqqa nə edəcək? Əməl eləyəcək. Kunu zeynən və la təkunu şeynən. Biz əhl-i beyt üçün bəzək olun, biz əhl-i beyt üçün ləkə, ar olmayın. Səhih-i sənəd hədis deyir bu sözü. Bu birinci. Deməli, 78-ci səhifədə Həsən hədisdə gəlinir ki, imam gözəl bir nöqtəyə toxunur. İmam buyurur ki, İnna la na'budur racul, la na'uddur racula mu'minən. Biz əhl-i beyt bir kişini mümin saymarıq, məgər ki, hətta yəkun bi cəmi əmrinə muttəbiən murida. Bi cəmi. Biz əhl-i beytin buyurduğu bütün əmirlərə nə olsun? İtaətkar olsun. Bütün. Demir bəzisi. Bizim buyurduğumuz bütün əməllərə, bütün göstərişlərə nə olsun? Muttəbi olsun. Əməl eləsin. Ələ innə mən ittəbə əmrana və iradətuhul vərəu fətəzəyyənu bihi yərhəməkumullah və kəbbidu ədəhənə başqa mövzulara daxil olur. Deməli, şiyyə olmağın ümumi qanunu nə oldu? Əhl-i beytin əmirlərinə hamısına, hədistə gəlir cəmi, bütün buyurduqlarımıza nə eləməlidir şəx? Əməl eləməlidir. Hədis də mötəbərdir, Həsən hədisdir. Digər bir hədisdə, bu çox maraqlı bir hədisdir. Bir nəfər gəlir İmam Baqir əleyhissalamın yanına, buyurur ki, fəda olum sənə, İnnə şiətə indənə kəsir. Bizim məntəqəmizdə şiyə çoxdur. İmam buyurur, Həl yətiful gəni aləl fəqir. İmkanlı insan, imkanı məhdud olan insana mərhəmət göstərirmi? Bir. Həl yətəcavəzil muhsinəlin musiq. Bir nəfər bir nəfərin haqqına girib. Deyək, zalim və məzlum. Məzlum, zalimin o haqqın ki, tapdalamışdı, ona keçirmi və yetəsə